Təşəkkür bildirəm, çox sağ olun. İcazə verin, yenə də musiqiyə şərait yaradaq. Əziz dostlar, dəyərli ozan sevərlər, iki istedadlı gəncimizi dəvət edəcəm. Elşən Kəmaloğlu və Samir Pənahov səhnəyə gələcəklər. Elşən Kəmaloğlu da, Samir Pənahov da ali təhsil alırlar. Musiqini daha akademik səviyyədə öyrənmək və gələcəkdə tədris etmək arzusuyla bütün o gənclik enerjisi ilə bu məqsəd uğrunda, amal uğrunda çalışırlar və biz təbii ki onları alqışlayırıq və inanıram ki onların böyük gələcəyi var.